Qırğız Respublikasının paytaxtı Bişkekdə parlamentin binası qarşısında Tacikistanla sərhəddəki silahlı münaqişə ilə bağlı miting keçirilir. Muğan TV xəbər verir ki, məlumatı Sputnik Qırğızistan yayıb. Bildirilib ki, hadisə yerində polislər də var. Miting iştirakçılarının təmsilçiləri hakimiyyət nümayəndələri ilə danışıqlar aparmaq üçün parlamentin binasına daxil olublar. Qeyd edək ki, hazırda Qırğızistandan Tacikistanın dövlət sərhəddində atışma gedir.